Balaca Nazlı və Nərgiz. Fiziki cəhətdən öz yaşıtlarından heç fərqlənməyəcəklər. Amma mənəvi cəhətdən gözləri daim antiterror əməliyyatlarında şəhidlik zirvəsinə ucalan ataları Səbihi Əliyevi axtaracaq. Əkizlərə Nazlı və Nərgiz adlarının qoyulması atalarının, şəhid Səbuhinin arzusuydu. Təkcə ad qoymaq yox, onları vətənə, dövlətə, xeyirli övlad kimi yetişdirməyi də çox istəyirdi. Tali elə gətirdi ki, qızlarının doğulmasına bir həftə qalmış şəhidlik zirvəsinə ucaldı. Bundan sonra Səbuhinin arzularını həyat yoldaşı Laləzar Əliyevə reallaşdıracaq. Laləzar xanımla həm söhbət olmaq istəsək də razı olmadı. Heç biz də çox təqid etmədik. Axı o təkcə dörd övladının atasını yox, həm də ömür gün yoldaşını itirib. Əkizlərin vəziyyətinə gəlincə həkim Pərvin Xəlilova deyir ki, uşaqların vəziyyəti stabildir. Aldıq gələn kimi müayinəyə. Müayinə zamanı taxikardiya uşaqların ürək döyüntüləri artmışdı. Ananın psixoloji durumu ilə bağlı, həm də ana sancı dövründə idi. Aldıq kesəriyə əməliyyatına. Uşaqlar biri sağır gəlişi idi, biri baş gəlişi. 2 kilo çəkisi, hər ikisi qız evladıdır. Çəkisi 2 kilo, 1 kilo 900. Səhhətləri yaxşıdır, şükür Allah. Əməliyyatımız uğurlu keçdi. Uşaqların səhhəti də yaxşıdır, ananın səhhəti də yaxşıdır. Qeyd edək ki, müddətdən artıq hərbi xidmət keçən Səbuhi Əliyev 5 ildir ki, Azərbaycan ordusunda xidmət edirdi. 30 yaşı var idi. O, 44 günlük vətən müharibəsində də iştirak edib və göstərdiyi qəhrəmanlığa görə cəsur döyüşçü medalı ilə təltif olunub. Səbinə Şükürova, İsmail Leyvazi, İTV Xəbər.